YouTube kanalımıza abone olun. Bakı kimi büyüyen şəhərdə yol nəqliyyat infrastrukturu, yol hərəkətinin təşkili, təhlükəsizliyinin təmin edilməsi daim diqqət mərkəzində saxlanılmalıdır. Bu məsələlərdə səhlənkarlıq, planlaşdırılmanın olmaması, korporativ maraqların ön plana çıxması sonra insan həyatları bahasına başa gəlir. Bu sözləri Daxili İşlər Nazirliyi yanında İctimai Şuranın sədri Əli Məmməd Nuriyev 13 oktyabr 2021-ci il tarixində Mərdəkan istiqamətində 5 nəfərin ölümü, 25 nəfərin müxtəlif dərəcəli bədən xəsarətləri alması ilə nəticələnən qəzanın səbəbləri barədə danışarkən deyil. Hadisə baş vermiş ciddi avtobus dayanacağı yerüstü piyada keçidinin yaxınlığında. Eyni zamanda şosenin üfüqi əyrisində və yerli əhəmiyyətli yolun şose ilə birləşməsinin sürətləndirmə zolağından bir qədər aralı yerləşir. İndi isə səbəblər barədə danışaq. Hər bir yol nəqliyyat hadisəsinin çoxlu səbəbləri olur. Bunları aşağıdakı kimi qruplaşdırmaq olar.